Dehname Bahariye. Kış geçti, yine bahar geldi. Gül bitti ve lalezar geldi. Kuşlar gamusu fegana düştü. Eşk oldu yine bu zane düştü. Yer ceydi gabayı hezir puşan, cümle dile geldi lefha muşan. Servin yine tuttu damenin su, su üste okudu fakte gugu. Gönce dahani çemende hendan, gülmekten enar açıldı denden. Bülbül okudu sifat-ı hicran, deryada dül oldu ebr-i neysan. Birinci mektup, Seba'nın meşhurun yanına gitmesi. Geldi ve elimden aldı mektup, ezmetti bir de suyu mehbub. Cəh dağ üzə əsdi cahi daşda, cəh xüşk üzə əsdi cahi yaşda. Sürdüyü qatı atın ol vəfadar, ol bağa ilişdi qandadır yar. Gördü ki bir adlı şah imiş ol, nə yerdə fələkdə mah imiş ol. Gülşəndə bilən otağı eyvan, səncərlə səlatın ona divan. Qarşıda durur mələk yasavul, hər kim görür edir ki savul. Tutmuş yüzü birlə nur bağı, eyvanı fələşdədir otağı. Gün gördü onun şəbai miskin, çəkdi cilovunu oldu həmcin. Kim bu pəridir cahanda məşhur, xudbin-ü cəmalı hüsnə məğrur. Necə varım imdi həzrətinə, ta irşə ərzə xidmətinə? Durmuşdu səba qılıb təfəkkür, barmağını dişlib az təhəyyür. Oturdu səba bir oyol yerdi, nacah önünə su gəldi bir pir. Xoş şəkli şəmail özü dilgir, yanına gəlib səba rəvani, söylədi ona sözün mühani. Sordu ona kim, səba mısın sən, eşq əhlinə aşina mısın sən? Kim aşiqi xəstədən gəlirsən, halından anın xəbər bilirsən? Aydır ki bəl, səba mənəm dər, sözüm yetirim xan sənəm dər. Aydır ki mənəm ol, ey xoş avaz, ölmüşlər üçün məsihi dəmsiz, mən dəxi nicarə bağbanam. Aşiklərə yar mehribanam, mən demişdim sana ki gəlsin, məşuqə nədir sözünü bilsin. Oldur oturur otağ içində, sən bir dəm otur bu bağ içində. Mən varayım ol nicar qatına, ol dilbəri cürüzar qatına. Könlün görəyim neçükdür anın, sözün deməcə ona təvanı. Qıldı maliban nəzər deməkdur, söz deməcə fürsət istər idi. Qulluğa erişdi durdu bir dəm, könlünü aradı gördü xürrəm. Xəndan çəmən içrə tazə gül tək, boynu sürahi dodağı mül tək. Aydır ki deyim sözü məhəldir, gönlü fərəhü dəmi gözəldir. Bir qatla özünə eylədi fərz, bəs qıldı nicarə sözləri ərz. Aydır ki ayə dəm afitabı, bir söz desəm eyləmə itabı. Bir qasidi xəstə halı gördüm, yox gəlməcə heç mədalı gördüm. Gəlməz yavuğa həzər qılır o, dərgah sarı nəzər qılır o. Vardım yanına dedim nə kəssən, kim əhli səfər zəbun fərəssən. Gördüm yazılı çələm bə məhbub, yazılmış ayə əmri xuban. Dərd ilə ölür mən eylə dərman. Oldu qəm ilə belim xəmidə, rəhm eylə mənə ey nuri didə. Ol dəm ki mən ol cəmalı gördüm, özümdən özümünü xali gördüm. Bi əqli kəlamı hoş buldum, yüz dərdi bəlaya toş buldum. Çox oldu könüldə fikri fasit, qıldım bu yola səbanı qasit. Öz halımı ərzü faş qıldım, yaşımla bitkini yaş qıldım. Bu vəz ilə halım etdim eylam, səhlərdən olur cədaya ənam. Məşuqənin sözü eşidib bağbanı və səbanı danlaması. Eşitdi bu sözü üçün pərürü, aydır, nə söz idi söylədim bu. Sən bilməmsən ki, mən nə şahəm, huru, həşəmü, mələk süpahəm. Sən bilməmsən ki, mən nə şuxəm, kirpiyi, qaşı yağ ilə oxəm. Orbiməz isə
sen bilirsen. Bu həsrəti bəs nədən qılırsan? Vargil deyil ol Rəsulə gəlsin. Ol sözləri naqəbulə gəlsin. Kimdir görəyim gəlir buradan, vaqif olayım bu macəradan. Allaha səba qılıb təvəkkül, yeridi rəvanı bitərlül. Görsətdi asalamı izli ikram, istərdi kəlamın edə eylam. Öptü ədəb ilə asitanı, ol sərvi səhi su gördü anı. Sordu, nə gərək ey hərzə mərzə, kim dedi sana ki gəl bu mərzə? Yırtdı əldən alıb kitabın, saydı yüzünə uyu bir babın. Eybini varın şümar qıldı, gül yüzlü səbanı xar qıldı. 5-ci məktub, səbanın məşuqənin sözləri ilə aşiqin yanına gəlməsi. Qayıtdı səbazi dərgah-ı şah, gəmnə küyü məlul düşdü bərrah. Deri ki, necə varım ol fəqirə, biçarəvi xəstədir həqirə. Dəxinə yüz ilə varmanda, ümmi dilə qasid etdim onda. Ya anda necə küverim cavabı, göndərdi ita bilən xidhabı. Gün yetdi dedim ki, nikuha, halın necədir ki rəhmətüra? Həm söylə nicarsaq əsəmmi, der kimdürür ol xəsisi kəmtər, ol fitnəli yar sağ əsəmmi? Der, sağdır əsəndir ol pərürü, səndən vəli eylərmiş bərürü. Əhvalını ana ərzə qıldım, ərzinə yetirməqini bildim. Xışm etdi haman dəməz səri naz, çox ərbədə naz qıldı az. Yırtdı alıban yazan kitabı, piş etdi itaf bilən kitabı. Qıldı məni xəstəni məlamət, başıma qopardı yüz qiyamət. Fəriyad ufağın üzərə düşdü, öydü özünü qırıb mükərrər, dil munu eşitdi narə düşdü. Yaş etdi ümid evini parə, soğudum yenə bəxtinə bakarə.